Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Kuraniyadaki münaqişə daha da genişlənir. Oxu24.com TASA istinadən xəbər verir ki, bunu Rusiyanın Müdafiə Naziri Sergey Şaygu Belarusun paytaxtı Minskdə kollektiv təhlükəsinin müqaviləsi təşkilatına üz ölkələrinin müdafiə nazirlərinin toplantısında çıxışı zamanı deyib. Onun sözlərinə görə, Qərb ölkələri Ukrayna hakimiyyətini döyüş meydanında taktiki uğurlar qazanmağa məcbur edir. Əslində NATO Şərqi və Mərkəzi Avropada öz bazalarını yaratmaq üçün Ukrayna böhranından bəhanə kimi istifadə edir.